Моей дочке Марьям сейчас 9 лет, и это наша первая терапия в центре Бэйр Давид. Кызыңыздың 9 жасы бар, Мәриямен, вә илкин муалиджея, терапия башламсыз. И мы видим очень много изменений в поведении Марьям. Это поведение, меняется поведение, выполнение команд, решаются многие внутренние физиологические проблемы. То есть благодаря Давиду и Йосефе и всей команде решаются многие проблемы. И эти изменения мы видим все, и видят и окружающие. То есть это невозможно не заметить. SMS-шыларымыз Мәриямен 9 yaşı var, аутизмден әзиет чекен бір баламыздыр вә артык муалиджея, терапия башлаяндан сонра бірінші курстур, хәлі ки бірінші ілкін муалиджея башлайыплар вә ана сөйлеюр ки görмемек мүмкін дейіл ұшақта олан дәйшіклікләрі, хәм дақили, хәм физиологи оларак дәйшікліклер вар вә бұ дәйшікліклері көрі дә сөзсіз ки муалиджені, терапияны давам еттірінлер. Буйрун. И эти изменения, то есть у нее и открытие сознания, это выполнение команд. И, то есть ребенок меняется полностью, и это невозможно не заметить. Это, я вам скажу еще, вместе с ребенком меняется еще и мама. И мы, родители, и эти изменения мы чувствуем и в себе. То есть меняется и мама, меняется и ребенок. У Марьяшки появились интересы, она на все стала обращать внимание, то есть обращать внимание на других детей. Появились интересы, и педагоги в центре, они тоже видят эти изменения. То есть... Бэйр Давид мәркәзендә тәкчә эстамашачыларымыз Давид бәй вә Йосифа ханым дейл, Израильдан Азербайджана гәлмеш бір нечә мүтәхәссіс бар. Біз о мүтәхәссіләрлә görüşüп, һәм мүтәхәссіләр хақында да сізә мәлуматлар вермішік. Вә Айнура ханым сөйлүйір ки, имумилікдә бу мүтәхәссіслер һәр бірі ұшақла, ұшағын дейк, инкишафы ilə мәшғулдылар вә ұшағын артық марақ дайрәсі генішләніп, ұшақ белә дейімдә артық davranışlarında hiss olunur, komandaya uyur Bəli. Artıq. Və eyni zamanda siz söylədiniz Bəli. Ki, uşaqla yanaşı ana da, valideyn də Bəli. Sanki dəyişir. Bəli. Çünki əziz tamaşaçılarımız, autizmdən əziyyət çəkən balaların valideynlər uşağın özündən çox əziyyət çəkirlər. Biraz öncə bizim studiyamıza bir valideynlə bir uşaq gəlmişdi. David bəylə görüşmək istəyirdilər. Yəni o valideyn gözümüzün qarşısında idi. Elşad bəy siz də Bəli. Gördünüz, professor siz də gördünüz. O valideynlərin o stresi, həyəcanı, belə deyim də, hətta qorxu içərisində olurlar. Hər an uşaq nəsə edə bilər kimi. Bax bunları düşünürlər. Bilirəm ki, Andra xan, bunları siz də yaşamısınız. Uşağın da 9 yaşı var. İmov sentri vidim, kak vot menyayutsya deti, i my vidim у родителей на глазах эти слезы счастья. Они даже, когда заканчивается терапия, возвращаются на родину, они возвращаются со слезами. То есть на глазах это слезы счастья, слезы радости. Айнура ханым сөйлеюр ки, валидейнлерин гözündeki о севинч яшларыны біз görürük мәркезде. Чүнки мен сізе сөйлемиштим ки, Азербайджанда олдухларына göre, артық бір нече айдыр Азербайджана гелиблер, дүнияның бір чок өлкелерінден, Франсадан, Ингилтереден, Казахстандан, Гүрджистандан, Русиядан сайсыз хесапсыз валидейнлер өвлатлары ilə бәрабер, бұ проблемлерлә бәрабер Азербайджана гелиблер. Әзіз тамашачыларымыз, бұрда кирая ев тутан айлелері мен gördüm, бұрда отелде қалан айлелер mən gördüm. Yəni, ailələr 2 aylıq, 3 aylıq Azərbaycana gəliblər bu müalicəni, bu terapiyanı almaq üçün. Və Aymura xanım söylüyor ki, müalicə kursunu məsələn bitirib ölkələrinə qayıdan valideynlərin gözündəki sevinç yaşlarını mən görürəm. Əgər o valideynin gözündə sevinç yaşı varsa, demək ki, uşağındakı o dəyişikliyi görür. Dəyişikliyi. Düzdür. Sizin övladınızdakı hansı dəyişikliklər var? Biraz öncə də söylədiniz, amma detallı olaraq da istəyirəm söyləyəsiniz. Detallı olaraq odur ki, daha ona stala Ага. Выполняет команды, ага. Стала более собранной, немножко гиперактивность вот эта вот у нее ушла. Гиперактив ушла, да? Да, она была очень гиперактивной, сейчас она стала намного, хотя бы слышит. Вот она слышит, она стала понимать, что мы от нее хотим, что от нее хотят педагоги. Потому что когда мы только начинали терапию, ей, например, дают какое-то задание, что-то от нее хотят, чтобы она выполнила, она не слышит. Она как бы в своем мире, она гиперактивная, она... Все, что хотите, сделает, но только не эту команду. А сейчас она слушает, она слышит команды и ага. выполняет. Bu çox gözəldir. Aynura xanım söylüyür ki, əziz tamaşaçılarımız, uşaq bu terapiyanı keçdikdən sonra artıq bizi eşidir. Əsas məsələ autizmdə problemlərdən ən böyüyü budur ki, uşaq komandanı eşitmir. Yəni, öz aləmindədir.
Əgər uşaqda hiperaktivlik də varsa, bu doğrudan da artıq böyük bir qlobal problemə çevrilir. Çünki autizm uşaqlar var ki, onlar sakitdilər, sakit təbiətlidirlər. Bu bir balaca valideynə sakitlik gətirir. Amma uşaq autizmdən əziyyət çəkir, həm də hiperaktiv uşaqdır. Demək, belədir də uşaq sökür, tökür, dağıdır, divanın başına çıxır, mebelin başına çıxır, nə bilim, qaz bilmir, işıq bilmir, elektrik bilmir, su bilmir, eyvan bilmir, hər an eyvandan yerə düşə bilər, hər an, nə bilim, qapını aça bilər, hər şey edə bilər. Həm hiperaktiv uşaq, həm də autizmdən əziyyət çəkir. İndi təsəvvür edin ki, bu uşağın yanında 24 saat boyunca bir adam dayanmalıdır. Valideyni indi gözünüzün qarşısına gətirə bilirsiniz, məclis tamaşaçılarınız. Və Aynura xanım söylüyür ki, terapiyanı alandan sonra uşağın hiperaktivliyi aşağı düşür. Artıq sizə eşidir. Eşidir. Она слышит меня. И самое главное то, что я могу её уже оставить. Куда-то пойти по делам. Да, да, ну, вот это самое главное. Самое главное за все эти изменения, за все эти годы. Наш большой проблем. Я не могла вообще выйти из дома. Да, я вообще не могла выйти. Иногда в другой комнате, по-моему, да? Не могла выйти. У меня сразу мысли были, где Мэрьям? Потому что даже в комнате оставить, я уже думаю, так, в комнате она, тишина, что-то происходит. А мы не башка ире гидерсис. Сейчас, да, сейчас я оставляю ее с бабушкой и могу идти по своим делам. Aynura xanım, baxın, əziz tamaşaçılarımız, terapiyadan sonra artıq deyir, mən rahatlıqla uşağı qoyub harasa gedə bilirəm. Yəni, mən bu otaqdan o birisi otağa keçə bilmirdim.